Neftçinin müşahidə şurasının tərkibində dəyişikliklər olub. Sfera az xəbər verir ki, bu barədə klub məlumat yayıb. Əvvəlki şura sədri Çingiz Abdullayevi Socar prezidenti Rövşən Nəcəf əvəzliyib. Həmçinin Təhsil naziri Emin Əmrullayev, Xarici kəşfiyyat xidmətinin rəisi general-polkovnik Orxan Sultanov, Elnarə Məmmədova və Hafiz Zeynalov müşahidə şurasına yeni üz seçiliblər. Əvvəlki heyətdən yalnız Zaur Qəhrəmanovla Səməd Qurbanov öz vəzifələrində qalıblar. Vişayda şurasının əvvəlki üzvləri Cəbrayil Cəbrayilov, Fərhad Bədəlbəyli və Mehdi Nəcəfovsə klubdan ayrıldı.